Azərbaycan qəzetinə də nəzər yetirdik. 3-cü səhifədə Şuşa 50 milyona qucaq açır. Bu başlıqlı yazı diqqət çəkir. Biz də az sonra bağlantı yaradacağıq. Bugün əksər qəzetlər dünya azərbaycanlılarının 5-ci qurultayının Şuşada keçirilməsindən yazır. Artıq ötən gündən etibarən müxtəlif görüntülərdə, sosial şəbəkələrdə paylaşılır. Bilirik ki, diaspor nümayəndələrimiz həmin ərazilərə gediblər və xəbər verildiyi kimi tədbirdə 65 ölkədən 400 nəfərə yaxın diaspor nümayəndəsinin iştirakı gözlənilir. Elə biraz əvvəl Çınar, elə xəbər də gəldi ki, artıq tədbir öz işinə başlayıb və Zəfər qurultayına start verilib və Azərbaycan qəzetində elə Şuşa 50 milyona qucaq açır sərhədləri yazısında bu qurultayın əhəmiyyətinə diqqət çəkilib, siyasi ekspertlərin fikirlərinə yer ayrılıb. Elə siyasi şərhçilər hesab edirlər ki, bu qurultay azərbaycanlıların birliyini daha da möhkəmləndirəcək. Çünki ilk dəfədir ki, dünya azərbaycanlıların qurultayı paytaxtdan kənarda məhz Şuşada təşkil oldu. Bəli, məqalədə o da vurğulanır ki, 5-ci qurultayın Şuşada keçirilməsinin siyasi, rəmzi, psixoloji əhəmiyyəti də böyüdür. Siyasi əhəmiyyəti odur ki, azərbaycanlılar artıq bütün siyasi tədbirləri Şuşada keçirirlər. Yəni, Şuşa bizim üçün təkcə mədəniyyət paytaxtı deyil, həm də siyasi mərkəz olaraq gündəmə gələn dəyərdir və bu səbəbdən də biz dünyaya artıq göstəririk ki, Şuşa bizimdir, Şuşa hər zaman Azərbaycan torpağı olub və rəmzi mənasına gəldikdə isə Şuşa bütün dünyada azərbaycanlıları birləşdirən dərin, zəngin mədəniyyət ocağıdır. Bunu da dəfələrlə vurğulamışıq. Psixoloji əhəmiyyətinə gəldikdə isə yazıda vurğulanır ki, bu qurultay ətrafında əlbəttə ki, ciddi ünsürlər, düşmən ünsürləri də baxırlar və bu düşmənlərə bir mesajdır deyə yazıda vurğulanır. Qarşı tərəfə mesaj göndərilir deyə bir daha diqqət çəkilir. 50 milyon azərbaycanlını təmsil edən diaspor nümayəndələri Şuşadadır deməkdir bu. Və biz daha öncələrdə, müharibədən öncə də dəfələrlə ermənilərin, xüsusilə də Ermənistan başnaziri Nikol Paşinyanın Şuşaya səfəri ilə bağlı görüntüləri sosial şəbəkələrdə izləmişdik. Orada yallı getmələri, müxtəlif tədbirlər, siyasi və mədəniyyət tədbirlərini keçirmələrinin şahidi olmuşduq. Amma illər sonra artıq biz bu tədbirləri icra edirik və bugün hazırda Şuşada Dünya Azərbaycanlılarının 5-ci qurultayı keçirilir. İlk dəfədir ki, bu tədbir Şuşada reallaşır.